Xəzər rayon 3-cü polis bölməsinin əməkdaşları Naxçıvan Muxtar Respublikası Ordubad rayon sakini 1988-ci il təvəllüdlü Məmmədov Ceyhun Kazımoğlu Bakıda toy mövsümünü kütləvi dava və bıçaqla açdığına görə saxlanılıb. Bu barədə OXAZ-a hüquq mühafizə orqanlarına məlumat verilib. Bundan əvvəl yayılan məlumatlarda noyabrın 1-i saat 22:05-də Binə kəndində 1989-cu il təvəllüdlü Samik Heydəroğlu Əliyev və 1976-cı il təvəllüdlü Elçin Qadiroğlu Əliyev Bənövşə şallıq evində baş tutan toy mərasimində yaranan münaqişə nəticəsində bıçaqlandığını bildirib. Aparılan araşdırmalar zamanı məlum olub ki, bıçaqlanma nəticəsində Naxçıvan Muxtar Respublikasının Şərur bölgəsinin 4 sakini xəsarət alıb. Yaralanan E.Əliyev, S.Əliyev və Y.Əliyevin qarnından zədə aldığı bildirilir. Hadisə nəticəsində zərər çəkən 1986-cı il təvəllüdlü Nail Rahiboğlu Rzayev isə baş və sinəsindən yaralanıb. Xəsarət alanlar 3 saylı şəhər klinikli xəstəxanasına yerləşdirilib. Kişilər arasında münaqişə mahnı sifarişi üstündə baş verib. Onlar hansı musiqiyə rəqs edəcəkləri barədə razılığa gələ bilməyib. Nəticədə Məmmədov bıçağa əl atıb. Qeyd edək ki, hadisə iştirakçıları sərxoş olub. İstintaq Xəzər rayon polis idarəsinin istintaq şöbəsi tərəfindən aparılır.